Əziz dəstək, Çayvan Çayət Məkəsində təzə patvalda yığıq, 56 saylı mağazdayıq. Burada da WhatsApp nömrəsi var, yəni əlaqə saxlaya bilərsiniz WhatsApp nömrəsində. Məhsul olaraq bunu əldə kümət aldı eləyirdik. Bedəsi var, Jenivadır, 25 manatdır. Bunun maks boşu var, sağa sola fırlanır. Bu 25-ədir, Resobiyası var, 30 manatdır. Bəs bu neçədir? Bunlar 25-ə kumteldir, 28-ə budur. 45-ə beləsidir, keyfiyyətlidir, həm də küləyi cürdür. Sonra istəsiz spiralar, keçlər var beləsi. Bu 18 manatdır. Arxada pomtel var, qara rəngdir. O 22 manatdır. Yaxşı əgər istəsəz, bu ikisini biri də yazın zamanətdir. Yaxşı əgər istəsəz, bu ikisini də talonla verilir, zamanətdir, 25 manatdır. 4 spiralar var istəsəz, yorxun var, halasın yəni var istəsəz, 30 manatdır. Sonra beləsi var 35-ə. Onun 4 dənəsi bu ikisi var. Beləsi 45 manatdır. Biri də yazılı zamanətlə də talonla verir. Arxada 3 dənəli var 40 manatdır. Sonra istəsəsin 13 dənəsi var 130 manatdır. Bunun da 7-si var, 9-u var, 8-i var. Hər bir var. Fenlisi də var, fensizi də var. İçədir. 2 dənəsi 70 manatdır, təkə 55 manatdır. Əziz izləyicilər, Çayvan Çayın Məkəsi təzə patvaldayıq, 56 saylı mağazdayıq. Burada da WhatsApp nömrəsi var, yəni istənilən məhsulu üçün müştəriyib ata bilərsiniz. Yəni məlumat əldə eləməkdən ötürü bu nömrəni WhatsApp-dan ata bilərsiniz.